Bakı Kitab Mərkəzində virtual Qərbi Azərbaycan platformasının təqdimatı oldu. Platforma Qərbi Azərbaycanla bağlı ensiklopedik məlumatları özündə əks etdirir. Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin dəstəyi ilə Təşəbbüslər və Layihələr Mərkəzi tərəfindən ərsəyə gələn platforma Azərbaycan, İngilis, Rus və İspan dillərindədir. Təqdimat mərasimində çıxış edən Heydər Əliyev Fondunun nümayəndəsi Elvin Aslanovun sözlərinə görə, yaxın gələcəkdə platformanın daha çox dildə fəaliyyət göstərməsi nəzərdə tutulub. Ötən müddətdə Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi Qərbi Azərbaycan İcması ilə birlikdə Bakıda və regionlarda könüllülərin, gənclərin maarifləndirilməsi istiqamətində tədbirlər həyata keçirib. Bildirilib ki, təqdim edilən virtual Qərbi Azərbaycan platforması həm də tarixi həqiqətlərin çatdırılması istiqamətində vacib rol oynayır. Daha sonra platforma qonaqlara təqdim edildi. Platformada yerləşdirilən materiallar Qərbi Azərbaycanın tarixi, elm və mədəniyyəti, erməni vandalizminin araşdırılması ilə məşğul olan alimlərin kitabları və dövrü mətbuatda elmi jurnallarda dərc olunan yazı və məqalələr əsasında hazırlanıb. Platformanın əsas səhifəsində tarixi Qərbi Azərbaycan platformasının interaktiv xəritəsi əksini tapıb. Kontent, tarix, elm və mədəniyyət, erməni vandalizmi, resurslar, şahid ifadələri bölmələrində təqdim edilir. Eyni zamanda burada Qərbi Azərbaycan tarixi ilə bağlı foto və videolar, xəritələr də yer alıb. Platformada həmçinin Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin və Prezident İlham Əliyevin nitqində Qərbi Azərbaycan məsələləri ilə bağlı fikirləri təqdim olunur. Platformanın əlaqəli web resurslar bölməsində keçmiş Dağlıq Qarabağ münaqişəsinin tarixi, hüquqi və siyasi aspektləri, Qarabağ münaqişəsi zamanı mədəni irs və təbii sərvətlərimizə qarşı törədilən erməni cinayətləri, Xocalı soyqırımı, Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşa şəhəri və Azərbaycanın ən şanlı səhifəsi hesab edilən 44 günlük müharibə və müharibədən sonrakı dövrdə Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə işğaldan azad edilən ərazilərdə aparılan geniş bərpa quruculuq işləri ilə bağlı məlumatların yer aldığı resurs bazaları da öz əksini tapıb. Təqdimat mərasimində virtual Qərbi Azərbaycan platforması ilə tanış olan qonaqlar bu platforma haqqında təəssüratlarını bildirdilər. Platformanın əhəmiyyətindən söz açdılar.